Formula 1 Azərbaycan Grand Prix yarışları sizin üçün də sağlam həyat tərzinə alışmaq üçün bir bəhanə olsun. Avtomobil yolları bağlı olsa da, Park Bulvara piyada gəlin. Formula 1 Azərbaycan Grand Prix yarışları zamanı piyadalar Park Bulvara necə gələ bilər? Məsələn, yollardan biri 28 May metro stansiyasından Şəmsi Bədəlbəyli küçəsi ilə gedib, Xəqani küçəsi ilə Rəşid bəy Putov küçəsinin kəsişməsindəki yol üstü keçiddən istifadə edərək Park Bulvara çatırıq. Hələ üstəlik 60 kalori də itiririk.